Babəç. Babəç kim? Niyə mənim mikrofonumu dartdın? Hələ bir yaxınlaşmamışdım. Qoy bir yaxınlaşım. Nə adətdir bu sizdə nəyisə dartmaq? Mən özümdə deyirəm anam. Mən xəstədim. Xəstəsən deyə mikrofon dartmaq. Bu qaraçılarda ən çox rast gəlinən xüsusiyyətlərdəndir. Diqqətlə baxın. Müsahibə getdiyi bir vaxtda mikrofona yenidən əl uzadır. Əl vurmaq, əl uzatmaq nə adət? Babalacanızda da var, böyüğünüzdə də var. Əliniz dayanmır. Uzadır. Nə içindi o? Bu mikrofondur. Buna niyə uzadır? Saçımı uzadırsan, paltarımı uzadırsan. Biz sual verib bu hərəkətin yanlış olduğunu izah etməyə çalışdığımız bir vaxtda bu qadın kameramıza əl uzadır. Bir dəqiqə, əli vurma da. Dedi yax kameraya vurma. Və yaxud da bir neçə gün əvvəl qaraçı qızı ilə söhbətimizdən qısa xatırlatma. Stand-up etməyə çalışdığım bir vaxtda qız saçımı əl uzadır. Bir əlimlə özümü ondan mühafizə etməli oluram. Qaraçıların niyə paltar, saç və əlimizdə olan əşyalara əl uzatmağının səbəblərini araşdırırıq. Mütəxəssislər deyir ki, onlar bu yolla insanı özündən asılı vəziyyətə salmaq və qorxutmaq istəyirlər. Hansısa bir şəkildə təsir altına almaq məsələsi var. Bir növ belə deyək də, sizi onlardan asılı vəziyyətə salır. Və bu baxımdan onların hipnoz etmə qabiliyyəti çox güclüdür və bu da illər boyu, yüzilliklər boyu formalaşan belə deyək, etnik psixoloji xüsusiyyətlərin məramı əsasında baş verir. Üst tutduğumuz bu məkanda qarşımıza Babəkin ailəsi çıxır. Hansısa şərhə ehtiyac yoxdur. Bu əşyalara diqqətlə baxın. Sizcə bu bir ailənin geyimi və yaxud istifadə etdiyi əşya ola bilərmi? Evin içərisini göstərib bizi çətin vəziyyətdə yaşamağına inandırmağa çalışan bu qadınla bağlı çox keçmir ki, başqa faktlar ortaya çıxır. Bura yaxınlaşanda bizi bir oğlan gözətləyir, amma içəri girəndə onu tapa bilmirik. Maraqlıdır. Ha? Bir oğlan var idi, necə oldu? Haqsı mı? Oğlan var idi içəridə. Burad da, bu deyə uçub da, dağılıb deyir. Sizin arxa yolunuz da var. Məlum olur ki, hər tərəfi xalça palaz olan otaqda gizli bir yol da var. Bəli, polis gələndə bu yolda qaçmaq daha əlverişlidir. Biraz əvvəl elə qadrımıza da yaxalanmışdı və həmin oğlanın çıxdığı qapı məhz burada, hansı ki evin içərisindən növbəti bir qapı var, bu da digər həyat yanı sahəyə çıxır. Elə məlum olur ki, bu evdən 3 oğlan birdən tutulub. Oğruq üstü olubdur, yəni açığı da, yəni düzdür. Hə, yerinə getirsiniz, yəni hər bir söhbəti. Yəni heç nə oğruq üstündə olub. 3 oğlu oğruq üstündə tutulub. Bəli. Özlərinə biz qaraçı deyilik deyən bu şəxslərin uşaqlarının əlində olan oyuncaq isə gözümüzdən yayınmır. O kart nə üçündür? Pala baxmaq üçün? Yox, mən indi almışam. İndi bunu nəyə götürürsünüz? Baxın bir dənə. İndi bunu nəyə götürürsünüz? Verərsən kartı.